Və sonra 6-cı olaraq şeyx buyurur ki, olacaq hər bir şeyi Allah Subhanahu wa Taala daha öncədən təqdir edib və onun deyir xoşbəxt və ya bədbəxt olacağı deyir insanın ölüm anında bəlli olur. Xoşbəxtlərdən yoxsa bədbəxtlərdən olacağı ancaq onun ölüm anında bəlli olur. Deməli bu insanların halları burada qeyd olunur qardaşlar. Yəni ki elə insan var ki deyir xeyir əməllər görər, cənnət əhlinin əməlini görər, cənnətə girməyə bir qarış qalar, bir arşın qalar, sonra deyir artıq o cəhənnəm əhlinin əməlini elər və cəhənnəmə düşər. Yəni sonra əksi də var. Başlanğıc və son baxımından insanların halı deyir 4 qrupa ayrılır. Birinci qruplar odur ki, əvvəli də gözəldi, sonu da gözəldi. Əvvəli də İslamdı, sonu da İslamdı. Nə gözəl. İkincisi, əvvəli pisdi, kafir də əvvəli. Sonrası gözəldi. Sonra artıq o İslamı qəbul edir. Üçüncüsü, əvvəli gözəldi, sonu isə pis qurtarır. Allah qorusun. Çox pis haldır. Əvvəli gözəldi, Allah onu İslam neyməti üzərində neymətləndirib, daha sonra isə o deyir, küfrə yönəlir. Məsələn deyir, müsəlmanların içərisində böyüyüb, Allaha itaət üzərə deyir, böyüyüb, yaşayıb, böyüyüb, ölümündən öncə isə deyir, dindən çıxıb, kafir olub, bu üzrə ölən insan. Bunun əvvəli gözəldir İslam üzərə, sonrası isə küfr üzrə. Və dördüncü isə əvvəli deyir, pisdir, küfr üzrə. Sonrası isə deyir, gözəldir, İslam üzrə. Bu dəqiqə deyir, bu hal üzərə olanların deyir, halı çoxdur. Əvvəli pis olub, sonradan yaxşı olanlar. Küfür, əvvəli küfür olub, sonra isə İslam üzərə olanlar, bunların deyir, bunlara nümunələr çoxdur. Amma bunun əksi nədir? Əksi azdır. Məsələn deyir, Firon qövmündən olan sehirbazlar kimi. Onlar küfür üzərə idilər. Ömürlərini küfürdə keçirmişdilər. Və bu sehirdə qardaşlar bilirsiniz ki, ən şiddətli küfürlərdəndir. Şeytana ən yaxın olanlardır bu sehirbazlar. Onun küfrünü. Amma sonunda isə Allah Subhanahu ve Teala onlara hidayət etdi. Onlar tövbə etdilər, iman etdilər və iman üzərə öldülər. Yəni əvvəli pis idi, sonunda isə yaxşı üzərə, hal üzərə öldülər. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmə xidmət edən Yahudi. Hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm onu xəstəlik anında artıq ölüm yatağında onu ziyarət eləyir və ona İslamı təklif eləyir ki, qəbul etsin və o da qəbul edir. Əvvəli pis idi, sonu İslam oldu və Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, İslamı qəbul edəndən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Elhamdülillahillazi anqadahu minennar. Onu oddan qurtaran, oddan çıxaran Allaha həmd olsun. Bu hədis də Sahih Buxarədədir. Yəni Allah elçisi sallallahu əleyhi və səlləm alimlərə rəhmət idi də qardaşlar. Hər kəsə rəhm edirdi, hər kəsin qurtuluşunu istəyirdi, onların hidayətini istəyirdi və Allah isə istədiyinə hidayət verirdi. İstədiyinə hidayət verirdi. Ona görə biz qardaşlar dəvətdən ümidimizi kəsməməliyik. Dəvətdən ümidimizi kəsməməliyik. Hidayət Allahdan. Bax ayələrin birində Allah Subhanahu ve Teala deyir ki: "Ve inneke la tehdi ila sirati mustaqim." Sən həqiqətən onları doğru yola yönəldirsən. Peyğəmbər sallallahu aleyhi ve sellem haqqında deyir ki Allah azze ve celle: Həqiqətən sən insanları hidayətə yönəldirsən. Bax, hidayət deyir. Hidayətə yönəldirsən. Zuxruf surəsi 52-ci ayə. Buradakı hidayətdən məqsəd təbliğ və irşaddır. İnsanlara təbliğ etmək, dəvət etmək, haqqı onlara öyrətmək. Sən həqiqətən deyir, insanları deyir, hidayət edirsən. Yəni onlara hidayəti yönəldirsən. Başqa ayədə isə deyir ki, Yərhamukallah. Başqa ayədə isə Qasas surəsi 56-cı ayədə isə Allah azza ve celle buyurur ki: "İnneke la tehdi men ehbebte velakinna Allah yehdi men yasha." Sən istədiyini hidayətə yönəldənməzsən. Sən istədiyini hidayətə yönəldə bilməzsən. Allahdır istədiyini hidayət edən. Bax buradakı isə hidayət müvəffəqiyyət hidayətidir qardaşlar. Allah istədiyinə hidayət edir, iman verir. Məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm öz əmisi Əbu Talibə dəvət elədi. Ona İslamı təklif elədi, təbliğ elədi, amma o isə qəbul etmədi. Allah azza ve celle isə deyir ki, sən istədiyini hidayətə yönəldə bilməzsən. Yəni ona müvəffəqiyyət hidayətini verə bilməzsən, imanı verə bilməzsən ona.
Allah'tır istədiyinə hidayət verən, müvəffəq edən. Amma başqa ayda nə deyir? Sən həqiqətən hidayətə yönəldirsən. Hansı hidayətdir bu? Bu təbliğ, irşad, dəvət hidayətidir. İnsanları dəvət etmək, haqqa yönətmək. Ona görə bizim üzərimizə düşən nədir? İnsanları haqqa yönətmək, dəvət etmək. Müvəffəqiyyət isə Allahdandır. İkisi də hidayət adlanır. Biri dəvət hidayəti, irşad, təbliğ. İkincisi isə müvəffəqiyyət. Dəvət bizdəndir, hidayət isə müvəffəqiyyət isə Allahdandır. Ona görə biz heç vaxt dəvətdən ümidimizi kəsmirik. Biz öz üzərimizə düşənirik. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm hətta ölüm yatağında belə əmisinə gedir dəvət eləyir. Hətta o yahudi uşaq ölüm yatağında Peyğəmbər sallallahu əleyhi və səlləm ona gedir dəvət eləyir. Və Şeyx Abdurrazak buyurur ki, deyir, elə bəzi dəvətçilər deyir, tanıyıram, o sırf xəstə yatağında, ölüm yatağında olan insanlara gedib deyir, dəvət eləyir. Və nə qədər insan onun əli ilə İslamı qəbul edib. Gedir ölüm yatağında olan, bax, bu cür halda insanların ümidini kəsmiş insanlara deyir, dəvət edir. Ömrü boyu küfür üzərində yaşamış insanlar və Allah subhanahu wa ta'ala onların bəzilərinə hidayət edir. Və şeyx orada bir gəncin də misalını çəkir, deyir, öz nənəsindən danışır. Yaxın günlərdə deyir, vəfat elədi. 3-4 gün qabaq şeyx danışan vaxtda deyir, 90 yaşındakı qadın idi. İllərlə də onu dəvət edirdik, qəbul etmirdi. İllərlə küfür üzərində inad eləyirdi. Daha sonra isə deyir, qəbul elədi. Üstündən 2-3 gün keçdi, sonra arvad deyir, öldü. Və görürsən, sonunu xeyr edən, müvəffəq edən Allahdır. Ona görə biz nə etməliyik, qardaşlar? Öz üzərimizə düşəni etməliyik. Dəvət, insanlara çatdırmaq, haqqı çatdırmaq, müvəffəqiyyət isə aləmlərin Rəbbi olan Allahdandır. Və bu insanların 4 qrupu idi, qardaşlar. 4 qrup, 4 mərhələ. İnsanların həyatında keçdikləri 4 mərhələ idi bu. 8-ci olaraq şeyx buyurur ki, insan özünün xoşbəxtliyi və bədbəxtliyi olacaq əməllərini öz istəyi, öz iradəsi ilə eləyir. İnsan özünün bədbəxtçiliyinə və ya xoşbəxtçiliyinə səbəb olacaq əməlləri öz iradəsi ilə eləyir. Amma bununla yanaşı biz etiqad edirik ki, bu Allahın istəyindən kənara çıxmır. Bax, bu çox mühüm əqidə mövzusudur, qardaşlar. İnsan öz iradəsi, öz seçimi ilə eləyir. Öz istəyi ilə, amma onun istəyi Allahın istəyindən kənarda deyil. Yəni, öz ixtiyarını eləyir müəyyən dərəcədə və məcburdur Allahın istədiyi daxilində. Yəni, Allahın istəmədiyini eləyə bilməz. Allahın istəmədiyini eləyə bilməz. Hansı ki, buna da dəlalət edən az öncəki deyir, hədisdir, oxuduğumuz hədisdir ki, insan yəni öz istəyi ilə əməl edir. Hətta məsəl üçün, küfür üzərə əməllər edir ömrünün sonuna qədər, sonra deyir, kitab onu deyir, qabaqlayır, yazı onu qabaqlayır. Bu nə deməkdir? Yəni, insan o küfür əməlləri tərk edib xeyir əməl edir. Və bunun xeyir əməl edəcəyi də daha öncədən Allah Azzə və Cəllə əzəli elmi ilə Allah Azzə və Cəllə bunu bilirdi və yazmışdı və təqdir etmişdi. Və insan da o əməli edir, öz istəyi ilə, öz ixtiyarı ilə eləyir. Və xeyir əhlindən olur. Və yaxud da tam əksinə. Ya cəhənnəm əməlinin əhlin, ya cəhənnəm əhlinin əməli nədir, ya da cənnət əhlinin əməli nədir. Və burada, qardaşlar, yəni məsələ, bu bəzi bidət firqələr var. Məsələn, cəbriyyələr. Bunların dediyi kimi deyil. Cəbriyyələr nə deyirlər? Cəbr sözündən gəlir, yəni ki, məcburdur. Məcbur sözü də buradan gəlir. Cəbriyyələr də yəni deyirlər ki, insan məcburdur əmələ. Allah onun üçün təqdir edib və o bundan kənara çıxa bilməz. Necə ki, ağaçdakı yarpaq kimi. Külək onu hansı tərəfə əstirirsə, ora əsir. Və yaxud da ki, sudakı bir odun parçası kimi. Dalğalar onu hara atır, o da ora gedir. Başqa tərəfə gedə bilməz, məcburdur. Belə deyil. İnsan xeyri də, şərri də özü seçir. Burada iki şey cəm olur, qardaşlar. İki şeyə cəm olur. Əgər biz desək ki, insan məcburdur, belə, ümumən, bu xətadır. Və yaxud da ki, desək ki, ümumən insan öz seçimi ilə, öz seçimindədir, öz istədiyini edir, bu da xətadır. Əhlüsünnə və cəmə, bax, öz seçimi ilə, öz istədiyini eləyir, deyir və bu, Allahın bundan xəbəri yoxdur, elmi yoxdur, Allahın bunda istəyi yoxdur deyənlər qədərlərdir. Onlar deyirlər ki, qul öz istəyini edir, anidən hər hansı bir işləri edir
Ve bu daha önceden bilinmirdi, təqdir olunmamışdı. Allah da bunu yazmamışdı və yaratmamışdı. Qul özü öz feilini yaradır, deyir. Allahla yanaşı bir yaradıcının olduğunu qəbul edir və burada şirkə düşür, küfrə düşür. Cəbriyyələr isə bunun tam əksini deyir. Deyir ki, xeyr, insan məcburdur. İnsan məcburdur, ona təqdir olunanı mütləq edir. Heç bir seçimi, heç bir iradəsi yoxdur. Əhl-i sünnə və cəma isə bunların ikisinin arasındadır, orta yoldadır. İnsan öz seçimi ilə edir və ən mühüm məqam buradır. İnsan öz seçimi, öz iradəsi ilə edir, amma onun iradəsi, onun seçimi Allahın istəyi və iradəsinə tabedir. Bu nə deməkdir? Yəni, Allah istəməsə o edə bilməz, hətta istəsə belə. Allah onun istəyinə izin verir. Allah onun seçiminə izin verir. Ona ixtiyarı Allah verib. Xeyir əməli ona Allah əmr edir. Şərdən Allah çəkindirir. Və ona müəyyən bir ixtiyar verib. İnsan bu ixtiyarı özü edir. Ona izin verən isə Allahdır. İstəyir onun o feilini etməsini və ona icazə verir. İstər bu Allahın şərən sevdiyi işlər ola bilər və ya şərən sevmədiyi işlər ola bilər. Allah Subhanahu wa Taala'nın bir şeyin olmasına icazə verməsi onu sevməsi mənasında deyil. Bir şeyə icazə verirsə, o demək deyil ki, Allah o işə razıdır. Məsələn, küfür, şirk, bidətlər, asiliklər, günahlar Allahın izni olmadan baş verə bilməz. Amma bu o demək deyil ki, Allah o işləri sevir, Allah razıdır. Xeyr, Allah razı deyil. Amma Allahın kamil hikmətinə qayıdır ki, Allah subhanahu wa ta'ala hikmətindəndir ki, bunun baş verməsini istəyir və icazə verir və qul da öz ixtiyarı ilə onu edir. Bax, yoxsa əgər belə olmasaydı, insan küfrünə görə məsul olmazdı və ya tövhidinə görə də mükafatlanmazdı. Əməlinə görə mükafatlanmazdı. Və bunu daha da yaxşı anlamaqdan ötürü, hansı ki insanlar küfr edilməyə məcbur edilir, buna ikrah altında deyilir, qəlbi imanla dolu olduğu halda küfr əməl etməyə məcbur edilən insan o etdiyi əməldən məsul deyil. Niyə? Çünki məcbur edilib, öz ixtiyarı ilə etməyib, qəlbi imanla doludur. Amma öz ixtiyarı ilə insan gedir məscidə, xeyir əməllərin ardınca. Bu insana Allah subhanahu wa ta'ala mükafat verir, mükafat vədir. Çünki öz ixtiyarı ilə gedir. Amma onun o getməyi, o işləri artıq gerçəkliyə, reallığa çıxarması Allahın izni, istəyi və yaratması ilədir. Ona görə Allah Azza ve Celle buyurur ki: "Və mə təşəunə illə ən yəşə Allah." Allah istəmədikcə siz istəyə bilməzsiniz. Demir ki, istəyə bilmək, heç istəyə bilməzsiniz. Deyir ki, Allah istəmədikcə siz istəyənməzsiniz. Sən istəyirsən, sənin istəməyinə də izin verən Allahdır. Sən bir feili etmək istəyirsən, sənin feilini etməyə Allah izin verir. Feili etməyini daha öncədən qədərin mərtəbələrini göstərək, sən bir feil etmək istəyirsən və Allah bunu daha öncədən bilirdi. Allah daha öncədən bunu yazdı, sonra baş verməsinə izin verdi, bax istək, sən istəyirsən etmək və sənin edəcəyi Allah daha öncədən bilirdi, yazmışdı və Allah da istədi ki, sən onu edəsən, izin verdi yəni və sonra Allah onu xəlq etdi, sənin o feilini yaratdı. Amma seçim kimdəndi? Seçimi sənə ixtiyar verdi Allah. Xeyir yoxsa şər, bax məsul olduğumuz nöqtə də burasıdır. Məsul olduğumuz nöqtə burasıdır ki, sən hansını seçdin? Yaradan isə Allah. O şeyin baş verməsini izin verən də Allahdır. Ona görə burada iki dənə bidət, ən böyük bidət firqələr çıxıb. Qədərilər çıxdı, başa düşmədilər bu məsələni. Dedilər ki, Allah heç bir şey, lap ən birinci çıxanlar, ən azğınları. Dedilər, heç Allah bilmirdi. Heç bir şey bilmirdi. Allah nə yazmayıb, nə təqdir etməyib, nə izin verməyib, nə yaratmayıb. Unufdu deyir işlər. Anidən olur. İnsan bir şey eləyir, Allah bunu öncədən bilmirdi. İnsan edəndən sonra bilirdi. İnsan öz istədiyini edir, deyir. Və sonradan çıxan, qədərlərin sonra gələnlərə dedilər ki, bilirdi. Elmi, Allahın əzəli elmini ispat edilər, dedilər ki, Allah bilirdi. Amma yazmayıb, təqdir etməyib, yaratmayıb. Yenə də problemdir. Problemdən hələ çıxmayıblar. Sadəcə İlklərdən bir dənə fərqləndilər. İlklər deyirdi ki, heç Allah bilmirdi əzəldən bunu, Allahın hətta elmini də inkar edirlər. Ona görə İmam Əhməd deyir ki, qədər Allahın qüdrətidir. Qədərə iman Allahın qüdrətinə iman etməkdir. Allah əvvəlcədən hər bir şeyi əzəldən bilirdi. Yazıb,
istəyib və yaradıb. Bu Allahın qüdrətidir. Kim qədəri inkar edərsə Allahın qüdrətini inkar edər. Kim Allahın qüdrətini inkar edərsə küfr edər. İmam Əhməd rahimehullah deyir. Bax Cəbriyyələr də bunların əksinə. Dedilər ki, insan özü yaratmır. Özü öz istəyi ilə deyil, məcburdur. Bunlar da belə problemə düşdülər və Əhlüsünnə və Cəmaə elhamdülillah ki Allah subhanə və təala bizlər də onlardan edib, biz də isə etiqad edirik ki insan öz seçimi, öz istəyi var. Allahın istəyi altındadır. Allahın istəyindən kənara çıxa bilməz. Allahın istəyindən kənara çıxa bilməz. İnsan deyir, məcburdur. Çünki onun istəyi Allahın istəyi altındadır. İnsan özü seçir. Çünki onun xeyri, şəri seçmə ixtiyarı var. Allah ona ixtiyar verir. Mütləq ikisi arasında deyir, mütləq bu ikisini cəm etməliyik. Bax, Qurana məxluq demək də bunun kimidir, qardaşlar. Mütləq olaraq desən ki, Quran məxluqdur. Sən üçün qabağında bir müshaf var. Mütləq olaraq desən ki, bu Quran məxluqdur. Bu problemdir. Mütləq olaraq desən ki, bu Quran Allahın kəlamıdır. Burada da problem var. İkisi də problemə düşür. Ona görə sən necə deməlisən? Yəni, əgər sən buna deməklə mükəlləf olursansa artıq deyirsən ki, əgər kağızı, çernili, məndən çıxan səsi nəzərdə tutursansa, bu məxluqdur. Mənim səsimdir. Mənim məxluqun səsidir. Çernildir, məxluqdur, kağızdır, məxluqdur, kitabdır, məxluqdur. Amma orada bəhs edilən ayələr, səsimlə ifadə etdiyim ayələr Allahın kəlamıdır, o məxluq deyil. Deyir ki, burada bu qeyd olunan bu məsələlər ki var, qardaşlar, artıq biz burada görürük ki, insan əməl edərkən ümid və qorxu ilə əməl etməlidir. Bax, Əhlüsünnə və Cəmaənin murciyələrlə, xavaric və mötəzlələrlə fərqi də buradadır. Xavaric və mötəzlər ancaq qorxu ilə, murciyələr isə ancaq ümidlə. Bu deyir, riayət olunması vacib olan iki mizandır, iki tərəfdir. Hansı tərəf ağır gəlsə, problemə düşürsən. Mütləq ikisini bərabər tutmalısan, qorxu və ümidlə. Pis sonluqdan qorxmalısan. Bax, məsələn, sən yaxşı əməllər üzərəsən, arxeyin olmursan. Pis sonluqdan qorxursan, çünki yaxşı əməllər üzərə olub, sonu cəhənnəmə gedənlər var. Həmçinin pis əməl üzərəsənsə, ümidsizliyə qapılmırsan. Allahdan ümidi kəsmirsən. Bu deyir, quşun iki qanadı kimidir. Alimlər bunu buna bənzədir. Quşun iki qanadı kimidir. Taraz olmalıdır. Bərabər olmalıdır. Hansı bir tərəfində naqislik olarsa, quş düzgün uça bilməz. Bax, insanın həyatı, ibadəti, yaşamı, qorxu və ümid ikisi bərabər olmalıdır. Yoxsa davam eləyə bilməz, doğru bir şəkildə gedə bilməz. Və sonuncu olaraq, İmam Ən-Nəvəvi Rəhiməhullah bu hədisin şərhində buyurur ki, əgər deyir deyilsə ki, اِنَّ الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ اِنَّا لَنُضِعُ اَجْرَ مَنْ اَحْسَنَ عَمَلًا Kəhf surəsi 30. ayə. İman gətirib, yaxşı əməllər edənlərə gəlincə, biz yaxşı işlər görənlərin mükafatını puç etmərik. Əgər deyir deyilsə ki, bax burada Allah Azzə və Cəllə deyir ki, iman edib, yaxşı əməl edənlərin əcrini biz zayi etmərik. Mükafatını zayi etmərik. Amma hədisdə gəlir ki, insan daim cənnət əhlinin əməl edir, amma ölümünə az qalmış, o cənnətə az qalmış, küfr əməl edir, cəhənnəmə düşür. Amma Allah Azzə və Cəllə ayədə buyurur ki, iman edib, yaxşı əməl görənlərin mükafatını biz zayi etmərik. Bu ikisini necə cəm edirik? Necə cəm edirik? Sual çıxır. Şübhə gələ bilər. Cevab da deyir, iki tərəfdəndir. Birincisi, əməlin qəbulu şərti. Yəni, insanın sonunun, gözəl sonluq olması onun əməllərinin şərtə nə qədər bağlı olmasıdır. Əməl edib, amma o əməlində ixlaslı mı olub? Allah üçün mü edib? İxlasla mı edib? Şərtlərini doğru düzgün bir şəkildə mi yerinə yetirib? Bu cür, əgər ixlasla edərsə, onun sonu ancaq xeyir ola bilər. Əgər insan ömrü bu ixlasla Allah üçün əməl edibsə, onun sonu mütləq xeyir olacaq. Allah onun, bax, ayədə keçdiyi kimi, xeyir əməl edənlərin, məqbul əməl edənlərin mükafatını boşa çıxartmaz, puça çıxartmaz. İkincisi odur ki, hansı ki xeyir əməllər üzərə görsənib, insanlara elə görsənib, amma pis sonluqla nəticələnib. Niyə? Çünki deyir o, əməlinə nə isə qarışdırıb, zahirdə salih görsənən əməllərinə nə isə qarışdırıb, eşitdirmə, buna sumuə deyilir, riya göstərmə və salih əməl edir, sonra eşitdirir və s. Bu nə deyir? Bu
insanın əməlini puç edən hallardır. Ki, səbəb olur ki, insanın sonu pisliyə olsun. Hansı ki, bunu da deyir, açıqlayan başqa bir hədisdir. Başqa bir səhih hədisdə, Buxari və Müslimdə gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnna əhədəkum ləyə'məlu bi'əməl əhlil cənnəti fīmə yəbdu linnəs. Sizlərdən biriniz deyir, cənnət əhlinin əməlini edər. İnsanlara görünən tərəfində. İnsanlara görə deyir, o cənnət əhlinin əməlini edər, bax. Fīmə yəbdu linnəs. İnsanlara görə. İnsanlar elə zənn edər ki, o cənnət əhlinin əməlini edir. Amma əslində isə onun əməlinin cənnətə aparacaq bir gücü yoxdur, mükafatı yoxdur. Niyə? İçi boşdur. İxlassızdır. Nifaq var. Riya var. Elə olmasaydı, münafiqlərlə möminlərin fərqi olmazdı. Görürsən, münafiq də əməlində baxırsan ki, möminin əməlini edir. Düzdür? Amma içi boşdur. İxlassız edir. Allah üçün etmir. Riya ilə edir. Ona görə də onun artıq yeri cəhənnəm olur. Hətta darkul əsfal deyir Peyğəmbər sallallahu aleyhi ve sellem. Darkul əsfal ayələrdə də gəlir. Darkul əsfal cəhənnəmdə ən alt mərtəbədir. Cənnət dərəcələrləndir. Dərəcə dərəcə. Ən üstdəki dərəcə ən üstün olandır. Cəhənnəm isə dərəkələrləndir. Artıq düşür aşağı. Ən aşağısı ən pis yeridir. Ona da deyilir darkul əsfal, ən aşağıdakı qat. O da münafiqlərin yeridir. Allah qorusun. Deməli, ona görə biz bunları cəm eləyəndə bu hədisi və həmçin bu ayəni cəm eləyəndə nə edirik? Başa düşürük ki, məsələdə heç bir ixtilaf, məsələdə heç bir ziddiyyət yoxdur. Necə ki, İbn-i Qeym Rahim Allah buyurur ki, əqidəsi, yəni deyir, imanı doğru olanın deyir, pis sonluqla öldüyü görülməmişdir. Allah həqiqətən doğru iman edənin, doğru əməl edənin əməlinin mükafatını boşa çıxartmaz. Mütləq onun əməlini, mükafatını verəcəkdir və onun sonluğunu gözəl edəcəkdir. Və uca Allahdan dilərəm ki, bizlərin də əməlinin sonunu gözəl olanlardan etsin. Çünki həqiqətən əməllərin əsas dəyəri onun sonluğuna görədir. Və biz əməl edərkən ona görə qorxu və ümidlə əməl etməliyik. Çünki yaxşı əməl sahiblərinin sonunun pis olduğunu gördüyümüz olur və ya pis əməl sahiblərinin sonunun yaxşı olduğunu görürük. Bu da bizdə ümid və qorxunu cəm edir. Əgər itaət üzərəsənsə, qorx. Sələflər qorxardı. İtaət üzərəsənsə, qorx. Sabit qalmağı Allahdan istə. İtaət üzərə qalmağı Allahdan istə. Çünki bunun pis sonluğu olanlar da olur. Azmaq da var. İşin sonunda azmaq da ola bilər. Allah qorusun. Yox, əgər asilik üzərəsənsə, pis əməllər üzərəsənsə, Allahdan ümidi kəsmə. Niyə? Çünki Allah subhanahu wa ta'ala dilədiyinə hidayət verir və sən də ümidi kəsməməlisən. Ona görə həm özümüz baxımından, həm də dəvət baxımından ümidi kəsməməliyik. Uca Allahdan dilərəm ki, bizləri eşidib faydalanardan etsin və bununla 4-cü hədisin şərhini biz tamamlayırıq. Allah subhanahu wa ta'ala bizləri eşidib, yaxşısına tabi olanlardan etsin. Və subhanəkə Allahumma və bihəmdik və əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu ilək.